deməkdir, yəli halı düzgün seçmək üçün. Deməli, pozitiv case'i tapırıq, yəni yəli hal tapırıq. It apostrof s varsa biz bilirdik ki, bu yəli hal deyil. Ona görə A bəndini çıxıram. My students going. Burada baxırıq apostrof s-dən sonra isim olmayan nitq hissəsi gəlirdisə, deyirdik ki, o yəli hal deyil. Əslində bu my student is going to be a pilot. Deyir, pilot olacaq, pilot olmaq niyyətindədir, bu mənadadır. These means, baxıram ki, these cəmdədir, ondan sonra cəm isim gəlməlidir, amma men kökündən dəyişən isimdir, onun bu cür cəmlənmirdi, ona görə C bəndində çıxacaq. 6 days holiday, baxırıq uşaqlar, 6-ə görə days cəmdə olmalıdır, burası doğrudur. Holiday, biz demişik ki, uzlaşma agreement bölməsinə uyğun olaraq mövzuda biz öyrənmişik ki, apostrofdan, apostrof s-dən sonra baxacaq. Əgər holiday təkdədirsə, deməli was-da uyğundur. Deməli, bu doğrudur. Doğru cavabım D bəndidir. E bəndi niyə səhvdir? Ship demişdik ki, təki cəmi eyni olan isimdir. Təki cəmi eyni olan isimində belə s-lə cəmlənmirdi. Yəni, ship apostrof s olmalıdır.